Plakatları çəkin. İlham Heydər! İlham Heydər! İlham Heydər! İlham Heydər! İlham Heydər! Redaksiyamıza müraciət edən Şirvan şəhər sakini Əliyev Ziya Fəxrəddinoğlunun əmisi və kənd sakinləri cənab prezident İlham Əliyevə müraciət edərək haqsızlığa məruz qalan və hüquqları tapdanan Ziya Əliyevin müdafiəsinə qalxıblar. Sakinlər qeyd ediblər ki, əvvəllər Şirvan şəhər icra başçısı olan Sədaqət Qəhrəmanova və onun həyat yoldaşı polis polkovnik leytenantı Damət Şəbiyev Ziya Əliyevin əlindən obyektlərini alaraq onu 10 ildir məhkəmələrdə süründürüb, cərimə ödətdirib. İndi isə özünə cinayət işi açdırıblar. Kənd ziyalıları bildirir ki, Sədaqət Qəhrəmanova hal-hazırda ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsində sədr müavini vəzifəsini icra edir. Cənab Prezident, belə harınlanmış məmur qadın bizi sizə qarşı çıxardır. Qeyd edək ki, 2003-cü ildə Sədaqət Qəhrəmanova Şirvan şəhər icra başçısı olarkən BMT İnkişaf Fondunun dəstəyi ilə rayonda bərəkətli MMC açıb, avadanlıqlar qrant hesabına ödənilsə də həmin yer Ziya Əliyevə məxsus olub. Sonradan Sədaqət Qəhrəmanovanın həyat yoldaşı öz güclərindən və əlindəki imkanlardan istifadə edərək həmin ərazini sahibkarın əlindən alaraq saxta sənədlərlə arxiv idarəsində qeydiyyatdan keçirməyi bacarıb. Bütün bunlar bir yana faktiki olaraq bərəkətli MMC fəaliyyət göstərməsə də onlar obyektin qanunlu sahibinə, yəni Ziya Əliyevə 12 min cərimə ödətməyi bacarıblar. Etiraz edən kənd sakinləri və ağsaqqallar bütün bunlardan gözü doymayan Sədaqət Qəhrəmanova və həyat yoldaşı Damət Şəbiyevin indi yenidən 17.300 və 49.000 manat da tələb etmələrini yalnız haqsızlıq və məmur özbaşlanlığı adlandırıblar. Etiraz aksiyası Cənab Prezident bizim səsimizə səs ver deyərək davam edib. Bütün baş verənlərlə bağlı haqsızlığa məruz qalan Ziya Əliyevi isə özü barəsində açılmış cinayət işinin birbaşa Sədaqət Qəhrəmanova və onun həyat yoldaşı Damət Şəbiyev tərəfindən məhkəmələrə təzyiq edilərək çıxarılan məhkəmə qərarlarının qərəzli və sifarişli olmasını bildirdi. Mən vətənim qarşısında və qanunlarımıza borçluyam. Əgər günahım varsa cəzamı çəkim. Xahiş edirəm komissiya təşkil olunsun, onda görəcəksiniz ki, mən haqlıyam. Öz zəhmətimlə tikdiyim obyektimin əlimdən alınmasının ağrısı bir, indi də barəmdə cinayət şaşaraq məni cərimə ödətdirmək istəyirlər. Bəli, əmin və kənd sakinlərinin cənab prezidentə müraciətinə mən də qoşuluram, sağ olsunlar ki, məni tək qoymadılar. Ümid edirəm ki, aidiyyatlı qurumlar bu məsələni araşdırıb, haqqı nahaqdan ayıracaqlar. Biz prezidentə dəstək, prezidentə görə yığışmışıq ki, bura. Prezidentimiz gözəl insandır, çox humanist bir adamdır. Ancaq o yerdəki məmurlar onu aldadır, ona yalan satır. Bizim bir də bu kənddən bir vətəndaşımız vardı, uşağımız, balamız. Gedib Şirvan şəhərində neft-qaz üzrə mütəxəssisdir, orada işləyirdi. Bu kənd cəmatı pul yığdı, ona hamımız birlikdə pul yığdıq, ona ev aldıq orada, ev tikdirdik. Sonra o yarası torpaq sahəsi vardı aşağıda. Biz getdik, onu da aldıq, ona bir dənə çörək çəxi düzəltdik orada. Bu kənd düzəldi, hamımız bu kəndin cəmatı. İndi bu keçmiş Sədaqət Qəhrəmanova var idi orada rəhbər. İcra başçılığı. Bəli, icra başçılığı. Bugün yüksək tribunadan çıxış edir, heç kim xəbər yoxdur o nə ilə məşğul olub. O, ona mani oldu, 110 min manat o həmin o özü tikdiyi zada adına həmin o Ziya balamızın, demək qardaşımın nəvəsidir, bu kəndin hamısının uşağıdır. Onun adına yazdırdı, saxta 110 min manat pul götürdü. Həmin Sədaqət Qəhrəmanova. Hər ayın onunda, mənim qardaşımın yeznəsi Fəxrəddin müəllim. Aparırdı axşam, atçot verir, 8 min, 10 min çörək zavonda bişən çörəyə görə. Hansı ki, bu özü bişirib, özü tikib, özü qurub, hər ay ona aparıb o pulu verirdi. Damət var onun əri, polis orqanlarında qiyabı, nəsə, serjant idi, gəlib orada işləyirdi. Sonra Ali Məktəbə girdi nə yolundansa, Sədaqətin himayəsi ilə, bugün polkovnikdir o adam.
Ancaq hal-hazırda atstavkadadır. Aksiyamadı. İki vurur, iki dörd eləyir. Qurban olum sənə. Burada nə var ki? Bu mən bilən bir şey mənə qaranlıqdır. Bunlar haçan prezidentin qəzəbindən sığortalanıb ki, bu işləri görürlər. Mən inanmıram prezident belə bir haqsızlığa, belə bir zülmə dözə, tam gətirə. Prezident dərhal buna sərəncam verməlidir. Mən bilirəm, mən bunu Allah bildi ki, vahid təandığım kimi, mən prezidentə inanıram. Onun atasına inanıram. Mən komünist rejimdə tərbiyəm. Mənə başqa şey lazım deyil. Bugün hər yer ot tutub yanır, qızım. Mən, qızım. Başınıza dönüm, qurban olum sizə. Siz düzgün qiymət verin, mən komünist rejimində tərbiyə almışam. Mən komünist rejiminin ruhunda böyümüşəm. Mən onun atası ilə işləmişəm vaxtında. Atasım buraya prezident gətirməkdən ötəri, mən 4 dəfə Naxçıvana gedib gəlmişəm. Mənim də zaslıqam olub. Ailəyi kəndin demək, hamısından bir iki nəfər tapan məsələ yapın üzvü döyür. Biz nə istəyirik burada? Biz istəyirik prezident buna öz münasibətini bildirə. Bu vəziyyəti, bu zülüm, mənim uşağım ölür. Bunu sağlamlığı itib. Bilirsən, durumu yaman görmüşüm. Neçə ildir bu proses davamı? 15 ildir, 15 ildir əl çəkmir. Bizim uşağımızı öldürür. Evin oyunu, gəlib evizi yandıracaq. Evizi isə mənim, evizi davacaq əl üzdən. Damət. Özünün 20 obyektin cəmatın əlindən alıb. Allah onun evini yıxsın, bala qızım. O sadəqəti də işləməyə qoymayan odur. Bundan maraqlanan yoxdur. Narkotiklə quşalıb, qardaşı narkotik istehsal eləyəndir İrandan, oradan, buradan göndərir. Bu da göndərir, hala lazım göndərir. Benim fuarı dövləti bilməm, valla billah qız. Qız soyuq gəlsə, qızım qar olsa, təsatib qızım bana 2-3 il pulu var bu adamın. Ne gözünə Allah doydurmur? Siz bu iddiamlarla nailiyyata qurumlara müraciət eləmişsiniz, sizə nə cavab? 22 dənə məktub yazmışam, 2-3 gündür. Mən gec bilmişəm, hələ 3-4 gündür yazmışam, o məhkəmədən sonra. Mən bilməmişəm, mənə nə deyəsən, çünki mən Esterif Rudenkanın əmini o vaxtı ilk Azərbaycan gənc olmuşam, malzeri şikayət edən işimə bərpə olmuşam. Mən qorxmaz bir adamam. Mən bilsəyim çoxdan, mən nə gizləyə bilə bu işi. O məhkəmədə bilmişəm, mən balam ölür. Mən ona görə bir reaksiya vermişəm, qızım. Allah, Allah tanır, siyam derə vallaha. Allah yolunda mənim balamı qoymayın ölmək. Daha nə deyim, baba? Nə qayrım? Kənd cəmatının yığılıb bir yerdə danışmağa, qiləncə aksiya keçirmələrinə səbəb o məmur öz başına üzündən mənim başıma gələn bu haqsızlıqlarla barəsindədir. Çünki mən uzun illərdir çox əziyyətlər çəkirəm. Mənim barəmdə də ki, o məhkəmə orqanları yoxdur, qərarlar çıxardır, hamısında başında Sədaqət xanım bildiyim kimi durur. İndi onlar da istəyirlər ki, haqq ədalət bərpa olunsun, bu səs kesin cənab prezidentə satsın ki, yenidən istintak qrubu yararsın. İndi onu da deyəcəm, o əsas o aksiyanı deyirəm, yəni xəbərim yoxdur, siz mənə zəng eləyəndən sonra mən maraqlandım nə məsələdir, dedilər mənə. Cənab prezidentə çatsın səsləri, geçsin istintak qrupları yaransın yenidən, nə olun olsun, əgər mənim də araşdırılsın günahım varsa cəza çəkməyə hazıram. Amma mən günahsız cəza niyə çəkməliyəm ki? Onlar ona görə qalxıblar ayağa. Bu yüzdən 2003-cü ildə də BMT-nin inkişaf proqramı üzrə prezident seçkilərinə əlaqədar olaraq 3 dənə müəssisə yarandı, işsizləri və az təminatlı ailələrin işsizliklərini bərpa eləmək üçün. Ondan da birim mənə çağırdılar, həvalə edilədilər ki, tükün. Gördünüz, vaziyyətli, o vaxt qohumara mənim köməkliyi ilə tükdük biz. İşə başladıq, bir müddət sonra bu Damət Şəbiyev, Sədaqət Qəhrəmanovanın həyat yoldaşıdır. Müdaxilələr elədi, məni qovladılar buradan. Sonra gəldim təzədən, Sədaqət xanım işdən çıxandan sonra gəldim, məcburən, mən müdürəm, oranın müdürəydim. Baş məşğulluq idarəsi tərəfindən mən təyin olmuşdum. Gəldim, oturdum işimin üstündə, o bir-iki ay idi oturmuşdum, sonra o qardaşı oğluyla, qohumlarla hücum elədilər, burada işçilərin gözü qarşısında əlbəyaxa döyüşlərimiz oldu, təqqillər ora-bura.
Sonra getdi, bu, onlar da məni polisə verdilər ki, mən onları döymüşəm öz obyektimdə. Keçmiş öz obyektimdə, belə deyək. Mən əvvəl özümün bilirdim. Sədavət xanım, həmin zaman burada vəzifəsi, hansı vəzifəni icra edir? İcra başçısı. Həmən o döyüş gedən vaxtda o gün ailə, qadın, uşaq problemləri üzrə komitədə sədir mavini işləyir. Artıq cora keçmiş. Bəli. Neçəndə idi zəhmət olmasa? 2005-di, səhv etmirəmsə. 2005-di. Hə, davam edir. Sonra istintaq yarandı burada. Şirvan şəhərində dedilər ki, olmayacaq bu iş, qeyri-obyektiv baxılacaq. Göndərdilər Neftçala şəhər prokurorluğuna, orada da ki, xitam verdirmək üçün göndərmişlər. Təbii ki, Şirvan əhalisi, hamı burada yaşayır, buradan dur basa-basa Neftçalıya gedir, yollar da püskündəydi onda. Bu yüzdən biz də gedə bilmədik, onlar da xitam verdilər oradan işə, məndə təziqlər olurdu da, hədələr olurdu, məndə işin dacıya düşə bilmədim. Sonra bir müddət keçəndən sonra 2009-cu ildə bunlar mənə məhkəməyə verdilər ki, güya mən bunların obyektlərindən istifadə eləmişəm, mən oradan çıxmalıyam. Bunların da obyektləri budur. Bu görünən bu 60 kvadrat metr obyekti bizim bu obyektin böyründə. O da Sədaqət Qəhrəmanovanın əri, Damət Şəbiyevin bacısının, yoldaşının adınadır. Onun sənədini saxtalaşdırdılar, elədilər 800 kvadrat metr, sonra elədilər 1800 kvadrat metr, atdılar bunu şeyə, arxiv idarəsinə. O sənədindən də başladılar mənə məhkəmə qərarları çıxartmağa. Siftələr, məhkəmələr tanımadı onların qərarını, bizim MMC-nin xeyrinə çıxartdı şeyləri. Sonra Ali Məhkəmə qaytarandan sonra başladı Şirvan Şəhər Apellyasiya Məhkəməsi MMC-ni 17.300 manat cərimə elədi, arenda da verməlidir. Halbuki heç bir müqavilə yox, orada pul göstərilmir, nəyə əsasən elədi, o bilinmir. Bunun kəndə də şey, video çəkmişəm mən, açılışında da var ki, ustalar deyir, filan kəs tikib, mən olmuşam orada iştirak eləmişəm. Akt tərtib olunub ustalar tərəfindən, məhkəmələrdə çıxış eləyimlər ki, ustalar ki, filan kəs tikib də bu obyekti. Amma məhkəmə qeyri obyektiv baxdı və bizim yanımıza qərar verdi. Öz eləmin, belə deyədi, öz evimizdə dustaq vəziyyətində düşdük. İndi nə baş verdi? Sizə qarşı yenidən məhkəməyə müraciət ediblər. Sizə bildiyim qədər cinayət işi də açılıb. Yəni yenidən 17.300 manat bir, 49.000 manat da bir cərimə yazılmalıdır. Yox, yazılıb. Yox, 17.300 yazılandan sonra 2010-da mən çıxdım oradan. Avadanlıqlar qalmışdı orada. Onlar təzədən məhkəməyə verdilər, icrasa icranı düz eləmədilər. Avadanlıqlar da qaldı. Hal-hazırda arxa hissəsindədir bunun avadanlıqlar, MMC-nin avadanlıqları. Hə. 4 il ərzində təzədən 49 min manat cərimə elədilər. Fəaliyyəti 2010-da dayandırıb. 2015-də. Bir rəsmiyyətiniz yoxdur da burada. Xeyr. Sonra burada bizim mebellər vardı. Mebellərlə bağlı vermədilər. İcrasında təkcə mebelləri həbs qoydular ki, güya ki MMC-nindir. Şirvan Şəhər Məhkəməsinə həbs bağlı verdilər, qəbul eləmədi. Sonra verdilər Apellyasiya Məhkəməsinə, o da qəbul eləmədi. Ali Məhkəməyə verdilər. Orada da bunların iddiası təmin olunmadı. Mebellər bu müddətdə də mən tələb edirəm, mebeli qaytarım da, qalır orada, çürüyür, xarab olur, başqasının malıdır. Oxşun, çürüyü pis vəziyyətdə mebelləri biz oradan çıxartdıq. Biz oradan mebelləri çıxardandan sonra onlar təzədən iddia qaldırdılar ki, bir il özləri fırladılar da, bir ildə bizim obyektdən bu istifadə eləyib, obyektin açarı olardı, hamısı olardı, 12 min manat mənə kəstirdilər, şəxsimə, özümə. Mən 12 min manatı ödədim. Da məhkəmə qətnaməsi qüvvəyə minmişdi. Mən onu ödədim. Amma buradan da sonra MMC-ni getdim, işdən çıxdım. İcraçılara da dedim ki, icranı düzgün aparın. Burada əgər gözün, dözmürsünsə icranı düzgün aparın. Ya da ki, gedin yönəldin avadanlığa da. Onun heç birini eləmədilər. Bunu da deyəcək. Valla mən belə düşünürəm ki, onların var dövlətdən ehtiyacları yoxdur. Milyardlarla onların mülkləri sahə gələr. Şirvan şəhərinin yarısı onlarındır. Həm Bakıda şəbəkələri var, ticarət obyektləri var onların, hər bir şeyləri var. O, onluq deyil o. O prus qərəzicilikdir ki, deyir ki, bunları evlərin eşiklərini satdırıb küçələrdə saxlayacaq. Elə o söz də deyir, deyir, onları məhv eləyəcəm. Adiyyatı qurumlara nə kimi müraciətləri gəlir? Mən tələbim oldu ki, adiyyatı qurumlardan xahiş eləyirəm ki, maraqlansınlar, yenidən istintaq yaransın, araşdırsınlar, görsünlər, mənim cəzam, günahım varsa cəzamı çəkməyə mən hazıram. Mən
cəzadan qaçan oğlan deyirəm. Amma məni bezdiriblər, bugünkü gün mən media çıxmışam. Mən özüm bunu da buradan özümə şərəf bilmirəm ki, mən çıxım media, kimisə beləncə söhbətlər edim. Ancaq mənim axırıncı variantımdır. Mən bilmirəm neyini.